Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Kamçatka vilayətində zəlzələ baş verib. News24 AS xəbər verir ki, bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyinin Kamçatka ərazisi üzrə baş idarəsinin Telegram kanalında məlumat verilib. Qeyd edək ki, zəlzələ 5 bal yüzündə olub və dağıntılar qeydə alınmayıb.